Biz elə bilirik ki, dünyada ki, konsertlər verirlər səhərdən axşamacan. Cəmaatı sevincə dəvət edirlər. Cəmaatın da çoxu elə bilir şaddır. O belə. Qəm içindədir, qəlbində matəmdir. Elə bilir şaddır. Dünyanı belə cəhənnəmə çeviriblər. Elə bilirlər şaddır, səthi, hissiyatı, ehtirası, adi hissləri, üzdə olan hissləri təhrik edir, oyna, ayağı vur yerə falan. Şadıq, biz pozitivik. Bu şadlıq deyil, bu qəmdir, şadlıq kimi görünür. İçində bunun matəmdir bu insanların. Dinimizin əsas məqsədi nədir? Din nə qədər məzlumdur ki, qəm dini kimi tanınıb, amma dinin əsas məqsədi insanları şadlığa çatdırmaqdır. Qəm haqqında hədislər, ayələrdə elə şadlıq qarışıq qəmlə danışır. Bu dinin əsas məqsədi sevincə çatdırmaqdır insanları. Çünki Allah bəndələrini, varlığı nə üçün yaradıb? Sevinc bəxş eləmək üçün. Allahın başqa bir qərəzi yoxdur. Sevindirmək üçün xəlq eləyir, dərdə salmaq üçün yox.